Salam, hər vaxtınız xeyir dəyərli müştərimiz. Yeni Bakı yaşayış kompleksində qanuni 2 otaqlı 93 min manat, 60 kvadrat metr. Qonaq otağımız, qonaq otağında gördüyünüz bütün əşyalarımız qalacaq. Mənzildə nə əşyalar var, hamısı qalacaq. 10 mərtəbəli binanın 9-cu mərtəbəsində. Qonaq otağımızı göstərdik. Yataq otağımız, bir sanitar qovşağımız, ikinci sanitar qovşağımız, mətbəximiz. Mənzilimizin dəyərli müştəri 2 dənə balkonu var. Biri mətbəxə düşür, o biri isə yataq otağına düşür. Mətbəximiz, koridorumuz, sanitar qovşaqları yer mərmərdə altı istipolla təchiz olunub. Kombi bu balkondadır. Kombi var. Kombi hal-hazırda işlək vəziyyətindədir. Mənzilimizin suyu, işığı, qazı, lifti, sənədləri tam qayda qupça var. Qupça hal-hazırda əlimizdədir. Bu mənzilimizin girişidir. Girişi göstər zəhmət olmasa. Girişi. İndi isə keçirik. Yataq otağımıza. Yataq otağımız, yataq dəstəmiz qalacaq. Yataq otağından da açıq balkonumuz var. Göstər zəhmət olmasa. Şəhərcikdə məktəb, bağça, farizək göstərir. Məktəblə bağçanın məktəb ara məsafəsi maksimum 50 metr olar. Bu bir sanitar qovşağımızdır. Bu bir sanitar qovşağıdır. Bu isə ikinci sanitar qovşağımızdır. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görə biləsiniz. Sağ olun.